gəlmişik Əleyhisselamın qapısına, 2 imam açacaq qapının üzümüzə. Bu gecə onun əyadətinə gələnlərin üzünə qapını İmam Həsənlə İmam Hüseyin açır. Bugün gəlmişik onun qapısına, onun ən son anlarıdır. Əzəl təri alnındadır, can verir. Müttəqilərin imamı dünya ilə vidalaşır, axır saatlarıdır. Gözün açdı, dedi ki, bəs Əbəlfəs hardadır? Gördü İmam Həsən, İmam Hüseyin, Zeynəb, hamısı ağlayır başının üstündə. Əbəlfəz elə ədəb sahibi idi ki, heç vaxt xanım Zəhranın balalarının yanında dayanmağı özünə rəva bilmirdi. Deyirdi, mən nökərəm, mən kiməm gəlim bunların yanında dayanım. Dedi, Əbəlfəz hanı, xanım Zeynəb dedi ki, o bir otaqda başını divara söykəyib ağlayır. Dedi, ged onu çağır. Çağırdı, gözünü açdı, əlindən tutdu, birləşdirdi İmam Hüseynin əlinə. Dedi ki, Hüseynin bir çətin günü olar, onu tək qoymayasan. Ondan sonra deyir, hara gedirdi, Hüseyin düşürdü dalıcan. Nə deyirdi, dedi, can, Mövla, ağas. Bax, belə yanaşırdı öz ağasına. Deyir, yavaş-yavaş özündən gedir Əleyhisselam, birdən gözünü açır. Zəif səslə deyir, Allah, Allah fissəlah, namazı sizə tapşırıram. Allah, Allah fil Qur'an, Qur'anı sizə tapşırıram. Sonra yenə özündən gedir, yenə özünə gəlir, deyir, Allah, Allah fi beyti Rabbikum, Allahın evinin ziyarətini sizə tapşırıram. Yenə özündən gedir, yenə özünə gəlir, Allah, Allah fil əytam, yetimləri sizə tapşırıram. Yetimlərdən müğayət olun. Bu gecə Küfənin bütün yetimlərinin gözü yolda qaldı ki, ağa gələcək, ona görə yetimləri tapşırır. Birdən gözün açdı, dedilər, görəsən indi nə deyəcək? Baxdı göyə, dedi, əməl eləyənlər bu məqam üçün əməl eləsinlər. Salam olsun sənə, ya Rasulallah. Salam olsun sizə, ey Allahın mələkləri. Ondan sonra gördülər, zəif səslə dedi, əşhədü ən la ilahə illallah. Bir ömür bəndəli elədiyi, aşıqı olduğu Allahın adını çəkdi, Peyğəmbərə şəhadət verdi və öz məşuquna qovuşdu.